Herkese salam dostlar. Bugün sizlerle birlikte trade geçmişine baxacağıq. Trade'də tarixə baxacağıq. Yəni trade bölməsində baxın. Burada trade yerində yeni bir şey gəlib. Burada tarix. Tarixdən buradan baxın. Ən sona qədər gələcəyik. Ən birinci trade'imizdən başlayacağıq. Ən axırıncı trade'imizə qədər bütün trade'lərimizə baxacağıq. Baxacağıq görək hansı trade'də V olmuşuq, hansında L olmuşuq, ya necə trade'lər eləmişik. Bu arada Rebit də atmışam. Gördüyünüz kimi sonuncu Rebitdəyəm və belə bir iksir almışam. Nəysə, çox uzatmadan videoya keçim. İlk olaraq belə bir takas eləmişəm. İlk takasımız olub fevralın 22-si 12:48, amma öğləndən sonra. Yəni 00:48-də. Baxaq nə olub. Mən ona Chill Papi vermişəm. O da mənə Spinami. Sonra da o mənə Spinami, mən ona Chill Papi vermişəm. Yəni burada qarşılıqlı olub elə bir. Sonra o mən ona Spinami vermişəm. O da mənə Los Tralaleritos verib. Yəqin Rebit atmaq üçün vermişdi. Sonra ondan sonraki trade'imiz. Mən ona Chicleteira, Chill Papi, bir dənə də Los No My Hotspot Citos Diamond vermişəm. O da mənə 6-7 Acrodopus Chicleteira Diamond 6-7 verib. Sonra belə bir trade eləmişəm. Mən ona Pototspot bir dənə də bir dəqiqə Pototspot bir dənə də Chicleteira Chicleterina vermişəm. O da mənə Chill Papi verib. Bir dəqiqə, bu trade yox, bu trade olmadı. Mən ona 6-7 vermişəm. O da mənə Toto Totonaru verib. 11 milyon. Sonra mən ona 11 milyon Toto da vermişəm. O da mənə 19 milyon radioaktiv Grapes verib. Mən ona Etok vermişəm. O da mənə 38 milyon Chicleteira verib. Sonra mən ona Grapes Medusa, Chicleteira, bir dənə də Los Cucaracha vermişəm. O da mənə 60 milyon Chilpan verib. Sonra mən ona Burrito Bandito vermişəm. O da mənə Chicleteira verib. Gold Burrito'ya qarşı məncə idi. Mən ona Fishboard vermişəm 10 milyon. O da mənə 3 dənə Duldul, bir dənə Los Tralaleritos, bir dənə Diamond Lavakka, bir dənə Gold Los bir dənə Gold Lapkaracha, bir dənə də normal Lavakka Saturno Saturnita. Sonra mən ona 120 milyon Cigno Fulgoro, bir də 10 milyonluq Job Job Snar vermişəm. O da mənə Los Tralaleritos. Sonra o da mənə Job Job Snarla Cigno Fulgoro'nu geri verib. Yəni Rebit atmaq üçün idi bu. Sonra o mənə Brain Rotlarım verib axırı. Bir dənə Ballerina, Peppermetina 1.9 milyon. Sonra Los Sunny Rainbow, Gold, Los Tralaleritos, Paradino, sonra Divine Tortugino Dragon, Frutini, Los Tralaleritos, Paradino, Axolotiro, Galaxy, sonra Bodito, Arodito, Sulu, bir də Job Job, bir dənə də Los Tralaleritos. Mən də onu onları geri qaytarmışam. Yəni Rebit üçün idi bu. Sonraki trade'də də belədir, bir dəqiqə. Mən ona Cigno Fulgoro, sonra Job Job, bir dənə də Los Tralaleritos vermişəm. O da mənə Divine Cupid Hotspot, sonra bir dənə Rainbow 60 milyonluq Cupid Hotspot, bir dənə Tung Tung Naur, şey deyəsən Coffindədir. Bir dənə Keysadiye 30 milyon, bir dənə də 47 milyon Granny. Sonra o mənə yenə Brain Rotlarım verib. Banteo, Lavakka, bir dənə də Banteo, bir dənə Gold Karker, bir dənə Lavakka, bir dənə, iki dənə daha Banteo, bir dənə Gripus, bir dənə də Bodito, bir də Job Job, Los Tralalertas, Toto Totonar 15 milyon, 12 milyonluq Lak Lak Naur, 5 milyonluq Serafina Medusella, bir dənə də Gold 67. Mən də ona Brain Rotlarını geri qaytarmışam. Sonra o mən ona Nubini vermişəm. O da mənə şey normal egg verib, elə egg effektli. Sonra yenə o mənə Bantey yumurtası, Lak Lak Sahur, sonra üstündə bunny effekti olan Bunny Bunny Sahur, Los Bonitos Lava, Totodu Sahur 15 milyon, Secret Lucky Block, bir də 42 milyon Los Chicleteras. Sonra o mənə 2 dənə Bunny Bunny Sahur verib. Sonra mən ona, ya o mənə bir dənə Bunny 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 Sahur yumurtası, bir dənə Egg Lucky Block, bir dənə Los Bonitos yumurtası, bir dənə yenə Egg Lucky Block, bir dənə də Bunny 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 Sahur lava yumurta. Mən də ona onları geri qaytarmışam. Yəqin Rabbit üçün idi yenə. Sonra o mənə Girafa Celestre, sonra Bunny Bunny Sahur, bir dənə də Bunny Bunny Sahur, 2 dənə Love Bunny Bunny Sahur, bir dənə də Los Bonitos. Sonra mən də onları yeni geri qaytarmışam. Bir dəqiqə. Dayan baxım. Bəli. O mənə bir dənə Bunny Bunny Sahur, bir dənə Inster Inster Sahur, bir dənə TTT Sahur, bir dənə Love Bunny Bunny Sahur, bir dənə Bunny Bunny Sahur, bir dənə Girafa Celestre, bir dənə Los Bonitos, bir dənə Love Bunny Bunny Sahur, bir dənə Candy Los Bonitos, bir dənə Bunny Bunny Sahur, Los Bonitos, bir dənə də Easter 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 Sahur. Sonra mən də ona onları geri qaytarmışam. Sonra mən ona Trenos Turbo Turbo 3000 vermişəm, yəqin Rabbit üçün. O sonra mənə TTT Sahur, Bunny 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 Sahur, Los Bonitos, Trenos Turbo Axolot 3000, sonra kar effektli Bunny Bunny Sahur, Candy Los Bonitos, Love Bunny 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 Sahur, Los Bonitos, Bunny Bunny Sahur Love, bir dənə də Los Bonitos verib. Mən də ona onları yox geri qaytarmamışam. Mən ona TTT Sahuruna Los Bonitos vermişəm təkcə. Sonra mən ona Bunny Bunny Brain Rotlarını geri qaytarmışam burada. Sonra o mənə mən ona Easter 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 Sahur yumurtası vermişəm. Love, o da mənə Cigno Fulgoro verib normal. Sonra mən ona Bunny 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 Sahur vermişəm. Love. Ücretsini vermişəm yəqin. Mən ona Girafa Celestre vermişəm. Sonra 12.3 milyonluq Bunny effektli Bunny Bunny Sahur, Love Los Bonitos, Cigno Fulgoro, Paradino, Los Bonitos, bir dənə də Love Los Bonitos, sonra bir dənə Megatit dolu altın Los Bonitos, bir dənə də normal egg. Sonra o mənə dəqiqə mən ona vermişəm. O da mənə, hə, mən ona Rabbit atmaq üçün vermişəm. Sonra o da mənə geri qaytarıb brain rotlarımı bu səfər elə. Sonra o mənə Trenos Turbo 3000, Secret Lucky Block, Los Bonitos Gold, bir dənə normal Los Bonitos, 2 dənə Chicletera, 2 dənə normal Los, 3 dənə normal Los Bonitos, bir dənə Serafina, bir dənə Candy Los Bonitos, bir dənə də Love Bunny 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 Sahur. Sonra mən də ona onları geri qaytarmışam. Sonra mən ona Girafa Celestre vermişəm 175k-lıq. O da mənə 6 milyon Gripus, bir dənə Love Los Bonitos yumurtası, 3 dənə normal Los Bonitos, bir dənə Candy Los Bonitos, bir dənə Gold Los Bonitos, bir dənə 71 milyonluq Gold Chicletera, bir dənə Lava Bunny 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 Sahur, bir dənə Serafina və bir dənə də normal Los Bonitos. Sonra mən də ona brain rotlarını yenidən geri qaytarmışam. O mənə 3 dənə bir dəqiqə. O mənə 3 dənə normal Los Bonitos, bir dənə Candy, bir dənə Gold Los Bonitos, bir dənə də Serafina, sonra bir dənə normal, bir dənə Lava Los Bonitos, sonra Bunny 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 Sahur Lava, sonra 71 milyon Chicletera, 6 milyon Gripus. Mən də ona təzədən onları geri qaytarmışam Rabbit üçün. O mənə sonra TTT Sahuru verib. Sonra o O mənə normal egglə bu nə, adı nə idi? Potot spot verib, normal egglə potot spot. Sonra mən ona tripi tropi tropa tripa vermişəm. Sonra o mənə, mən ona Los Nubinis vermişəm gold. O da mənə belə Divine Fune'dan çıxan Brainrot God Brainrot verib. Adı nədir? Astrolero Cravelero elə bir şey. Sonra mən ona Bandito Axoltiro, Los Bonitos, Bunny Bunny Sour Love, sonra Serafina, Chicletera 71 milyon, 6 milyon Gripus, Los Bonitos, Los Bonitos Lava, Candy Los Bonitos, Normal Los Bonitos, Gold Los Bonitos. Mən də ona geri qaytarmışam. Sonra Candy Los Bonitos, Normal Los Bonitos 2 dənə, bir dənə Love Los Bonitos, bir dənə Chicletera 71 milyon, bir dənə bir dənə Gold, bir dənə Normal Los Bonitos, bir dənə Serafina, bir dənə də nə idi? Bir dənə Serafina, bir dənə də adın yadımdan çıxar. Bunny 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 Sour Love. Sonra mən də ona onları geri qaytarmışam Rabbit üçün yenidən. Sonra mən ona 2 dənə Şef Kravrakadabra vermişəm. O da mənə bir dənə Los Nubinis verib, normal. Sonra mən ona bir dənə Gold Los Bonitos vermişəm. Sonra mən ona Tank Tank Kele Tank vermişəm. Bir dəqiqə. Mən ona Tank Tank Kele Tank vermişəm. Bir dənə normal, bir dənə də Takolu 131 milyon DJ Panda. O da mənə 7.5 milyonluq Bunny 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 Sour, bir dənə də Los Chicleteras verib. Sonra o mənə spagetti tualet verib, gold. Sonra mən ona spagetti ilə 75 milyon spagetti, 77 milyon Chicletera vermişəm. O da mənə 357 milyon spinəm verib. Sonra o mənə Cursed Los Tortus, bir dənə də Berino verib. Sonra mən ona bir dənə normal Los Burrito Bandito o da mən vermişəm. O da mənə Secret Lucky Block verib. Sonra mən ona Glaciator, Burrito Bandito, Chicletera, Chicleterina, Bicicleterina, bir dənə də Lava, Bunny Bunny Easter, Easter, Easter Sour, bir dəqiqə, Easter, Easter, Easter Sour vermişəm. Sonra o mən ona bir dənə 1.4 milyonluq Los Mateos, bir dənə də 25 milyon 1 YR effektli Flansito vermişəm. O da mənə 16.2 milyon Gripus, 15.9 milyon Bubblegumlı Flansito və 3.1 milyonluq Gold tencere Potot Spot verib. Sonra o mənə yenə Rabbit üçün o mənə bir dənə Gold Los Nomay, bir dənə Normal Los Nomay, bir dənə 45 milyon 6-7, bir dənə 4 milyon Burrito, bir dənə də 4 milyon Burrito, bir dənə Cyber Gripus, 2 dənə Glaciator, bir dənə Chicleterina, bir dənə 7 milyon Gripus və bir dənə Quesadilla Krokodila, bir dənə də Love Easter, Easter, Easter Sour. Sonra mən də ona onları geri qaytarmışam. Sonra Chicleterina, Bicicleterina, Burrito Bandito, bir dənə də Gold Los Nomay Hotspot Citos verib. Los Nomay Hotspot Potot Spot verib, Gold. Bir dənə Burrito Bandito, bir dənə də Chicleterina verib. O da mənə Los Nomay Hotspot Citos verib. Sonra o mənə Capitano Gullini verib, 132 milyon. Bir dəqiqə. O mənə Capitano Gullini verib, yenidən bir dənə də Capitano Gullini verib. Sonra mən ona bir dənə Bombardiro Vaccairo, Tortogini, Dragon Fruitini Gold, Chicleterina, sonra 132 milyon Capitano, 9 milyon Bombardiro, 39 milyon Umbrello Topolino, 8 milyon Bombardiro, Biloco, 42 milyon Chicletera, 7.2 milyon Buho de Volto, 15.9 milyon Flansito, bir dənə də 42 milyon Chicleteira, bir dənə Gold Chicleteira, bir dənə də Filipa Sandal vermişəm. Sonra o da mənə geri qaytarıb. Sonra o mənə 12 milyon Los Chuaninis Los Cucaracha verib. Sonra o mənə Cadılar Bayramı beyni verib. Mən də ona Cadılar Bayramı beyni vermişəm. Sonra mən ona bir dənə Bombardiro Vaccaro, bir dənə də radioaktiv silah vermişəm. O Gold Bombardiro Vaccaro, bir dənə də radioaktiv silah. O da mənə Esox Nekolak verib Diamond. Sonra mən ona o mənə Kurset silah, bir dənə də Yin Yang silah verib. Mən də ona geri qaytarmışam. Sonra mən ona Kurset silah vermişəm. O da mənə Yin Yang silahla Valentine beyin verib. Sonra mən ona Valentine beyin vermişəm. O mənə Valentine beyin verib. Mən ona Valentine beyin vermişəm. O mənə Valentine beyin verib. Sonra Sevgililər Günü darbesi, Kutsal Tokat, Yin Yang Tokat verib. Uzaylı Tokat, bir dənə də Aquatic beyin almışam. Sonra Esoku verib, Diamond Esoku verib, Sushi Inu almışam. Sonra 248 milyonluq Chicleteira, Surfeteira'nı, bir dənə də uzaylı darbeni verib, Cocoa Mango, 97 milyon takolu Los Combo, 2 dənə biri 70, 3 dənə, biri 70, biri 74, biri 109 milyon DJ Panda. Sonra mən ona Aquatic Beyin, bir dənə də 97 milyonluq takolu Los Combo, o da mənə Octo Beyin verib. Sonra mən ona DJ Panda ilə Cocoa Mango vermişəm. O da mənə uzaylı darbe, Tik Tak Sahur, bir dənə də Mariachi Corazoni verib. Sonra mən ona Tik Tak vermişəm, Ketsura almışam. Sonra mən ona Ketsuru verib, bir dənə 189 milyonluq Girafa, adı yadımdan çıxdı. Bir dənə zürafə botu Brainrotun verib, bir dənə də takolu 52 milyon Strawberry da verib. Sonra mən ona Octobeyin vermişəm 562 milyon Cadı Bayramı effekti Chipsoan Keyso verib. Sonra mən ona Chipsoan Keyso vermişəm 562 milyon. O mənə Cupid qanatları, Noel Babanın kınağı, bir dənə də Gingerbread Beyin verib. Dostlar, burada Summer admin makinəsində etkinlik başlamışdı. Görürsünüz ki, elə 12 şans var. Bir dənə də disco effekti var idi. Ona görə videonu dayandırdım. Bir də girdim disco effektinə. Baxdım, gördüm nə olacaq, nə gələcək. Həm də 12 şans var idi. Elə də davam edir. Dedim, tez davam elətdirim videonu. İndidən birinə ki, bir də tualet gəlib, amma bir də heç nə gəlmədi. Baxın, bir dənə takolaki blok gəldi. Onu da aldım. İçindən Chuan'ın takonini çıxdı. Nəysə, çox uzatmaq istəmirəm. Videoya davam edeyim. Bu trade'i göstərdim. Sonra mən ona Cupid kanatları vermişəm. O da mənə Yin Yang 400 milyonluq evladını verib. Sonra mən ona Strawberry də takolu vermişəm. O da mənə 50 milyon Serafina verib. Serafina Medusella. Sonra mən ona Serafina Medusella vermişəm. O mənə bir dənə 12 milyon, 13 milyon sayaq Roketini Frostini, 32 milyon Roketini Frostini. Sonra Octobol 16 milyon Crab Burger, Bombardiro Vaccarro verib. Sonra mən ona uzaylı darbe, sonra Noel Babanın kınağı, yəni axır Noel Babanın kınağı deyirəm mən ona. Sonra bir dənə də zencefil kurabiyə beyni, bir dənə də uzaylı darbe. O da mənə Octobase 540 milyonluq La Summer Grande, bir dənə də Wave Rider verib. Sonra mən ona Octobol, bir dənə də Octobase vermişəm. O da mənə normal Eviladon, bir dənə də 600 milyonluq Lalaki Grande verib. Sonra mən ona bir dənə 8 normal Los Burritos, 16 milyon Flansito, 42 milyon Los Chicleteira vermişəm. O da mənə Los 25, bir dənə də 23 milyon Crab Burger verib. Sonra mən ona, o mənə bir dənə 120 milyonluq Chicleteira Noel Teira, bir dənə də 130 milyon Strawberry da verib. Sonra mən də onu, dostlar, gol vurdu. Yenə Hippo Koala gəldi. Bir dəqiqə kim qol vurdu? Ivory Coast deyə bir ölkə qol vurdu dostlar. Ona görə 30 saniyəliyinə bir dənə şampionluq yaşandı. Bilirsiniz ki, kimsə qol vuranda hər 30 saniyə, hər kim qol vurubsa, o ölkə 30 saniyə boyunca etkinliyi olur. İndi də etkinliyi oldu. Həm də bir dənə Brainrot gəlir. Ya Hippo Koala ya da Ethos Koala gəlir. Bir dənə də Ref Saur var. O da qırmızı kart olanda gəlir. Oyunda qırmızı kart olsa gəlir. Nəysə, trade-ə davam edeyim. Radioaktiv çimliyin odur bu arada bu. 110-120 milyonluq. Mən ona Strawberry-ni də bir dəqiqə. Heç nə gəlməyib. Hə, heç nə gəlməyib. Sonra mən ona 130 milyonluq Strawberry-ni də bir dənə də 120 milyonluq Chicletera Noeltera vermişəm. O da mənə 119 milyonluq radioaktiv çimliyini verib. Sonra mən ona Sushi-ni vermişəm 40 milyon, 70 milyon DJ Panda, 74 milyon DJ Panda, bir dənə də Mariachi Corazoni. O da mənə Churrito Bonito verib. Məncə V-Trade-dir bu. Nəysə, sonra mən ona Evladon vermişəm. Bir dənə də Roketini, Frostini vermişəm. 32 milyon Roketini, bir dənə də normal Evladon. O da mənə Pascaliyə beyin, bir dənə də Zencefil kurabiyə beyin verib. Sonra mən ona Lalaki Grande, bir dənə də Los Burritos vermişəm. 6 milyon Lalaki Grande, bir dənə də Los Burritos. O da mənə Bunny Basket beyin verib. Sonra mən ona 120 milyonluq Chimnino vermişəm. Sonra o mənə Chimnino verib 120 milyonluq, elə radioaktiv. 65 milyon Strawberry-ni də 22.5 milyonluq da zürafa botu. Sonra mən ona La Summer Grande vermişəm 540 milyon. O da mənə 442 milyon. Yin Yang üstündə belə üstündə bal qabaq effekti olan 442 milyon Mietetera verib. Sonra mən ona 189 milyonluq zürafa botu vermişəm. O da mənə 168 milyonluq mezarlı Lost Six Seven verib, mezar effektli. Sonra mən ona elə Brainrotlarını geri qaytarmışam. Strawberry-ni də 65 milyon, Chimnino radioaktiv, bir dənə də Gold zürafa botu. Sonra mən ona Lost Six Seven vermişəm Gold, o da mənə Kamera Ramena verib. Sonra o mənə Lost Pagis verib. Sonra mən ona Umbrello Topolino vermişəm 39 milyon. O da mənə 5 effektli Takolu amma 30 milyon Berino verib. Sonra mən ona digital Guerrio Digitale vermişəm günəş effektli. O da mənə Apelini verib. Sonra mən ona Berino'nu vermişəm 30 milyonluq. O da mənə Snailo Clivero verib. Nə idi? Yəni Divine. Zaten V-Trade-dir. Həm də Takolu idi deyə əlimdən çıxardım. Əslində Lost Fruit əldirdim, amma sonra dedim ki, öz-özümə, yəni bu təklifi almasam olmaz. Çox qəşəng təklif idi Divine Snailo. Ona görə elədim, dedim Berino taparam onsuz və tapdım da. Sonra mən ona Wave Rider verdim, o da mənə Wave Rider verdi. Sonra mən ona Wave Rider verdim, o mənə La Jolly Grande verdi, ateş effektli 180 milyon. Sonra Burger effektli Gold Tic Tac Sour verdi. Phantom Octoball, sonra bir dənə normal Etox olaraq, bir dənə də Divine Slab. Sonra mən ona Pascalia Beyin verdim. Qarşılığında da 60 milyon La Grande, bir dənə də Bananito aldım 78 milyon. Sonra o mənə, mən ona Zencefil kurabiyə beyin verdim. O mənə Kurnet, bir dənə radioaktiv darbe, bir dənə 34 milyon Los Burritos, bir dənə də 42 milyon Burrito Bandito. Sonra mən ona Phantom Bombardiro Vaccaro vermişəm, 16 milyonluq, üstündə effekti də var. O da mənə 6.3 milyonluq Berino verib və mən də üstünə bir dənə də nə qoymuşdum, yadımda deyil, nəsə Brainrot qoydum. Long Fruit düzəltmək üçün və içindən də Bombardiro Vaccaro çıxdı. Yəni bütün brainrotlarım çöpə getdi. Sonra mən ona Kurset darbə, bir dənə də radioaktiv darbə vermişəm. O da mənə Kurset darbə, bir dənə də Cyber darbə verib. Sonra mən ona Bunny Basket Beyin vermişəm. O da mənə Valentine Beyin, bir dənə də Lucky Beyin verib. Sonra mən ona Long Kombi La Jolly Grande vermişəm 180 milyon. O da mənə Rainbow Quesadilla Krokodila, bir dənə də Galaxy üstündə Indoneziya effekti olan Lost kombinasyon verib. Sonra mən ona Evladon vermişəm 393 milyonluq Yin Yang'ı. O da mənə Lost Bronze verib 216 milyon. Üstündə şapka var idi, mənar şapkası. Sonra mən ona Churrito Bonito vermişəm 115 milyon. O da mənə çikolata effektli 100 milyonluq Chicletera Cubilera verib. Sonra təzədən mən ona eyni brainrot vermişəm. O da mənə eyni brainrot verib. Sonra mən ona bir dənə Galaxy üstündə İndoneziyalı Long Combo vermişəm. O da mənə Divine Long Combo verib. Sonra mən ona Lost Bronze vermişəm, üstündə cadı şapkası olan. O da mənə həm disco, həm də belə üstündə cadı şapkası olan La Extin Grande, bir dənə La Jolly Grande, bir dənə də 126 milyonluq Money Money Pagi verib. Sonra mən ona Money Money Pagi vermişəm 126 milyon, bir dənə də La Jolly Grande vermişəm 30 milyon. O da mənə Bakure Guru verib normal, bir dənə də 101 milyonluq üstündə ad nə idi, narıncı balon olan normal gold verib. Sonra mən ona Valentine Base vermişəm, o da mənə Pascal Base. Mən ona Esok Sekolak vermişəm normal, o da mənə Chicletera Chicletera verib. Sonra mən ona Lucky Base vermişəm, o da mənə Valentine Aquatic Base, bir dənə də 45 milyonluq Donkey Turbo Express verib. Sonra mən ona Extin Grande vermişəm, üstündə cadı şapkası olan. O da mənə Cursed Lost 7, bir dənə də Divine üstündə ateş effekti olan 82 milyonluq Serafina verib. Sonra bəlkə də ən çox win olduğum trade, mən ona Cursed Lost 7 vermişəm. O da mənə Bloodrot üstündə 26 effektli Lost 7 verib. Sonra mən ona 1 milyon Bombardiro Vaccaro, bir dənə də Valentine Base vermişəm. O da mənə 263 milyonluq Tacorillo Krokodilo verib. 5 effekti var deyəsən. Sonra mən ona bir dənə Quesadilla Krokodila vermişəm Rainbow, bir dənə də Phantom Umbrello Topolino. O da mənə Divine Lost Quesadilla verib. Mən ona 42 milyon Lost Chicleteras vermişəm. O da mənə 4.2 milyonluq Job Star verib. Rebit üçün almışdım bunları bu arada. Və baxaq görək nə qədər trade'imin qaldı. Az qalıbmış. Sonra mən ona Tacorillo Krokodilo verdim. O da mənə 323 milyonluq Kamera Ramena'nı verdi. Sonra mən ona Kamera Ramena normal, bir dənə də Lost 25 normal verdim. O da mənə bir dənə qulaqlı Los Bonitos, bir dənə də Diamond Los Burritos. Mən ona Kamera Ramena verdim 323 milyon. O da mənə Cyber Futbolin kətini, bir dənə də Cursed Los kombinasyon verib. Sonra mən ona bu tavşanlı Los Bonitos vermişəm, Bunny effektli. Sonra Divine Los Quesadillas, Diamond Los Burritos, bir dənə də 82 milyon Serafina. O da mənə Cyber Los Burritos, bir dənə də Quesadilla Krokodila verib normal. Sonra mən ona La Grande vermişəm 60 milyon, bir dənə Burrito Bandito 42 milyon, bir dənə normal Quesadilla Krokodila, bir dənə Gelato Romako normal, bir dənə Cyber Los Burritos, bir dənə 34 milyon Los Burritos. O da mənə 47 milyonluq Ayda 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 Sahur, 35 milyon Ayda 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 Sahur, bir dənə də 42 milyon Takolu Gelato Romako verib. Və həm də buradakı Ayda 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 Sahurunlardan birinin üstündə mavi balon var. Sonra mən ona Divine Snail Clivero vermişəm. O da mənə radioaktiv Snail Clivero verib. Sonra mən ona 47 milyon Ayda Ayda Sahur, bir dənə də Takolu 42 milyon Rainbow Gelato Romako vermişəm. O mənə Nuclero Dinosauro, Job Job Sahur 18.2 milyon Rainbow, Los Migatitos, bir dənə də Pumpkin Spiderini 11.7 milyonluq Rainbow və üstündə effektli. Bir dənə də radioaktiv Triplillo Tralalertos. Və son 6 dənə trade'imiz qaldı. Mən ona Pumpkin Spiderini vermişəm. Rainbow 11.7 milyonluq. O da mənə Money Money Pagi verib. Sonra mən ona Money Money Pagi vermişəm. Bir dənə də mən ona Money Money Pagi vermişəm bir dənə. Bir dənə də Nuclero Dinosauro. O da mənə Lavadoritos Pinito verib. Sonra mən ona Boho de Volto Brainrotlarımı vermişəm Rabbit üçün qısaca. Bir dənə Bloodrot 26-lı Lost 67, bir dənə 515 milyon Burger Trade TikTok Sour, bir dənə Cursed, bir dənə də Divine Lock Combo, bir dənə Mənarlı Lock 67 və bu səfər də Norveç Golver'dı. Yenə Gelato Romako gəldi, nəysə. Mən ona bir dənə mənar effektli, sonra Lost 67, bir dənə 157 milyon radioaktiv Snail Clivero, bir dənə yenə Mietetera 4-ün 42 milyonluq, 35 milyon Ayda Sahur, 40 Lavadoritos Pinito, Los Migatitos, 125 milyon Churrito, 101 milyon Noma Gold, bir dənə Donkey Turbo Express, 45 milyon, bir dənə normal Bakuro Eguru, bir dənə Cyber Futbolun skətini, Filipa Sandala, Biloko, Radioaktiv Triplilo Tralalertos, Buho de Volto 8 milyonluq, bir də Rainbow 18.2 milyon Job Job Sar. O da mənə bəzi belə pis brainrotlarını verib. Belə brainrotlarını verib. Sonra o da mənə brainrotlarımı geri qaytarıb. Sonra mən ona Mietetera bisikletera vermişəm 442 milyonluq. O da mənə bir dənə uzaylı slap, yəni Island slap verib. Bir dənə də 405 milyonluq Lost Cupid verib. Sonra mən ona Aquatic Base vermişəm və o da mənə Cadılar Bayramı Halloween Base verib. Nəysə dostlar, video bu qədər idi. Baxın, həm Paskalya Base'im var, həm də Halloween Base'im var. Elə ki bunlar qalıb və base'imdə olanlar da bunlardır. Bir dənə Bombardiro Vaccaro, bir dənə Boho de Volto 8.2 milyon, bir dənə 110 milyonluq Ombrello Topolino, bir dənə 187 milyonluq Capitano Gullini, bir dənə Biloko. Sonra burada 2 dənə videoda aldığım Hippogolano, bir dənə 27 milyonluq Aguarino. Sonra bir dənə beynimi dəyişdirim. Sonra burada bir dənə Bakuro Eguru, bir dənə Lavadorito. Sonra Admin Abuse'dan sonra çıxardığım Los Burritos, öndə Phantom 102 milyonluq. Sonra Churrito Bonito 115 milyon, Futbolini, Skatini Cyber. Sonra Los Migatitos normal, Ateş effektli Donkey Turbo, 35 milyon Ayda Sahur. Sonra burada bir dənə 405 milyon Los Cupid. Sonra Bloodrot Lost 67 157 milyondu deyəsən, hə, 26 effektli. Sonra Burger Trade'li 515 milyon TikTok Sahur, Rip effektli 168 milyon Lost 67, 150 milyon Lost Combo, bir dənə 135 milyon düşdüm aşağı. Bir dənə 135 milyon Lost Combo, bir dənə 101 milyon Normal Gold və bir dənə də Radioaktiv Snail Clivero. Nəysə dostlar, beynim də bu qədər idi, trade geçmişim də bu qədər idi. Baxın nə qədər trade eləmişəm. Nəysə dostlar, video bu qədər idi. Videoya like atıb abunə olmağı unutmayın. Sağ olun.